Yahudilər əsrlər boyu Azərbaycanda yaşayıblar və mən sizə demək istəyirəm ki, Yahudilər bu günə kimi Azərbaycanda antisemitizm deyim və deyim ki, yəni bir problemlə bu günə kimi rastlaşmıblar. Bu sinagoq 2011-ci ildə tikilib və Azərbaycan prezidenti fərmanı ilə Yahudilər töhfə olunmuşdu. Siz gördüyünüz sinagoqa girmişik və istifadə eləmişik. Heç bir şey özümünə gətirməmişik. Bu dünyada nümunə olan bir işdir. Дело в том, что Азербайджан уникальная страна и исторически так сложилось, что на протяжении многих веков и тысячелетий здесь, на этой земле, народ, проживающий и очень многонационален, и многоконфессионален. Но, тем не менее, на протяжении веков менталитет азербайджанского народа таков, что у нас нет понятия, кто ты, мусульманин, христианин, иудей, католик ли, православный. У нас нет понятия, кто ты, русский, азербайджанец, грузин, еврей, нет. Понятие менталитет азербайджанского народа подразумевает, хороший ты человек или плохой ты человек. Другого не бывает. Вне зависимости от национальности, вне зависимости от вероисповедания, мы все добрые соседи, мы все добрые друзья. Бисмиллахи рахмани рахим. Doğrudan da Azərbaycanda multikultural dəyərlərin olması bizim Azərbaycan xalqının qanındadır, xəmirindədir. Və buna örnək olaraq Cənab Prezidentin 2016-cı ildə Azərbaycan Respublikasında multikultural ilin elan etdi. Əsrlər boyu, illər boyu şahidi olmuşuq ki, Azərbaycanda istər udinlər olsun, istər xristiyanlar olsun, istər yəhudilər olsun, istər müsəlmanlar olsun, bunlar bayram günlərində, şərəfli günlərində, yaxşı günlərində bir yerdə olmağı həmişə görmüşük, onun şahidi olmuşuq və heç aralarında fərq qoyulmayıb. İslamın özündə Hz. Peyğəmbərin Məkkədən Mədinəyə hicrətindən sonra Mədinədə yaşayan iki qəbilə vardı ki, Əvs və Xəzrəs qəbiləsi. Bu qəbilələrin arasında 100 illərlə müharibə baş verirdi və həmən o iki qəbilənin bir-birindən dost olmağını, qardaş olmağını elan edir. Və mən demək istəyirəm ki, indiki Avropada baş verən hadisələr bu Azərbaycana çox yaddır. Çünki biz xaricdə olanda, biz görəndə ki, yahudilərə, Fransa deyimi, Almanya deyimi, yahudilərə necə yanaşırlar, bu bizim üçün çox təəccüblü olur. Çünki biz burada büyümüşük, burada yaşamışıq və biz bu işləri görməmişik deyəndə bizim üçün çox yaddır. В нынешнем году он принял постановление, что вторая неделя февраля это неделя религии без границ, даже название такое, что это неделя религиозной гармонии. ООН только спустя 60 лет со времени своего существования принял эту резолюцию. В Азербайджане эта религиозная гармония существует уже 3-4 с лишним тысячи лет. И нам не нужно никаких проводить особых недель. Европада буйрулур ки мультикультурал дейерлер ифласа уграмуштыр. Amma Azərbaycanda çiçəklənməkdədir və çiçəklənir. Bu bizim xəmirimizdə vardır və biz bununla yaşayırıq və fəxr edirik. Bir sözə demək istərdim ki, tolerantlıq sözü biraz mənim üçün təəccüblü gəlir. Çünki tolerantlıq nə deməkdir? Mən kimisə dözürəm. Amma Azərbaycanda biz heç kimi dözmürük. Bizdə tolerantlıq yoxdur, bizdə qardaşlıq var. Buna görə mən bütün Azərbaycan xalqı və burada yaşayan azsağlı xalqlara təşəkkürümü bildirirəm ki, biz dünyaya nümunə edəyəm. Любой верующий человек – это патриот. Он должен любить свою родину, он должен любить свою отчизну. И не важно, кто рядом с ним – мусульманин, иудей или христианин. Важно, что это его соотечественник, это его земляк, который тоже живет на этой земле и делает все, чтобы эта земля процветала. Аллах Мутаал аясында, Куран Керимда буйрур ки, «Ва'тасму бихаблиллах джамиан». Yəni, yapışın Allahın buyurduqlarından cəmiyən, hamalıqla buyurmur müsəlmanlara, buyurmur xristiyanlara, buyurmur yəhudilərə,
buyurur ki, cəmiyən hamılıqla, yəni yapışın Allahın buyurduqlarından, o dəyərlərdən, o gözəlliklərdən, əmr verilmiş o şeylərdən və la təfərrəqu və ayrılmayın. Cənab Prezidentin İslamın həmrəy olmağını aşılamaq və digər ölkələrə çatdırmaq və Azərbaycanda o həmrəyliyi göstərmək. Və öz çıxışında gözəl buyurur Cənab Prezident, deyir ki, bəziləri elə zən və güman edirlər ki, qarşıdan gələn İslam oyunları təkcə idmandan asılıdır, amma heç də bu belə deyildir. Oyunlardan, idmandan da əlavə bu İslamın həmrəyliyi və digər inan sahiblərinin həmrəy olmağını aşılayır və göstərir inşallah.